Görmə zəifliyi, görmə qabiliyyətinin itirilməsi ilə nəticələnə bilən problemlər və onlara müasir tibbi yanaşma. Növbəti verilişimizdə bütün dünyada aktual olan refraktiv cərrahi haqqında danışacağıq. Bura aiddir femtosekund, lasik əməliyyatı, gözdaxili linza implantasiyası, eksimer lazer əməliyyatları. Əgər bu mövzu sizə maraqlıdırsa, verilişimizi izləməyi unutmayın. Göz sağlamlığını qorumaq üçün vaxt itirmədən peşəkar müayinəsindən keçin. Yaşamaq gözəldiri, Sun tualet kağızlarının sponsorluğu ilə izləyirsiniz. Sabahınız xeyir olsun, əziz izləyicilərimiz. Biz bugün gözlərdən danışacağıq, eksimer lazer əməliyyatından danışacağıq və burada bəzi terminlər insanlara aydın deyil və bu məqamlarla bağlı birazdan cərrahımız sizə məlumat verəcək. Ətraflı suallarınız üçün isə ekranda nömrələr olacaq. Həmin nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Öncə sponsorumuzdan qısa bir xatırlatmamız var. Hər zaman olduğu kimi bir sıra mütəxəssislərin fikrincə tualet kağızlarından istifadə edilməməsi və ya düzgün istifadə edilməməsi müxtəlif infeksion xəstəliklərə səbəb ola bilər. Tualet kağızının funksiyası yunduqdan sonra dərinin qurudulmasıdır. Ondan istifadə edilməməsi isə bakteriya və göbələk mənşəli bir çox xəstəliklərin yaranma ehtimalını artırır. Xüsusilə uşaqlarda tez-tez təkrarlanan sidik yolu infeksiyaları ilə nəticələnə bilir. Buna görə də mütəxəssislər mütləq şəkildə tualet kağızlarından istifadəni tövsiyə edirlər. Mütəxəssisimizi təqdim edirəm, müzakirəmizə başlayıq. Cərrah oftalmoloq Benjamin Azər Kərimov Azərbaycan Tibb Universitetini bitirib. Kanadanın McMaster Universitetində rezidentura təhsili alıb. Hindistanda buynuz qişa, Bangladeşdə retina, Gülhane Hərbi Tibb Akademiyasında refraktiv cərrahiyə üzrə fellowship keçib. ABŞ-da klinika idarəçiliyi üzrə təhsil alıb. Benjamin Göz Mərkəzində göz bölməsinin rəhbəridir. Doktor, hoş geldiniz. Sabahın her vaxtınız xeyir olsun. Doktor, öncə həmişə kimi çox sadə olan suallarımızdan başlayacaq ki, öncə tamaşaçımıza izah eləyək, eksimer nədir? Eksimer lazerin bir növüdür. Əslində bu latınca, ingiliscə excited dimmer deməkdir. Söz mənasında excited, yəni həyəcanlanmış ikili dimmer. Amma elmi mənada stimulyasiya olunmuş ikili. Bu ikili nədir? Argon və flör qazlarıdır. Bu qazlar reaksiya gedəndə lazer bıraxır, işıq bıraxır, şüalanma yaradır. Bu şüalanma əslində 193 nanometr dərinliyində olan bir şüalanmadır. Ultrabənövşəyi şüalanmanın bir spektridir. Və alimlər 30 il bundan qabaq kəşf ediblər ki, bu tip lazer, yəni ultrabənövşəyi şüanın 193 nanometr spektrində olan şüalanma ablyasiya yaradır. Yəni toxmanı cilalayır, toxmanı üzərindən götürür. Buniz qişanı ara vurulursa, o üzərindən götürür o toxmanı. Deməli, yəni, əritmir. Əslində, lazer budur. Biz deyirik ki, hamı düşünür ki, lazer ya kəsir, ya isidir, yandırır. Amma lazerin növləri var. Məsələn, dağıdıcı lazerlər var, kəsici lazer var, yandırıcı lazer var. Bu tip lazerlər ablyasiya deyilir. Yəni, toxmanı sadəcə cilalayır. Doktor, bəs laser smile və femto deyilən bir üsullar, yəni deməli, bu terminlər nə deyir bizə? Deməli, öncə eksimer lazer yarananda PRK üsulu var idi. Sadəcə biz buynuz qişanın ön tərəfini qaşıyırdıq və eksimer lazer uyğuluyurduq. Ondan sonra isə bir həftə gözlənirdi ki, epitilizasiya gəlsin, bir həftə müddətində dumanını görürdü, risklər çox olurdu. İndi də no-touch PRK adından məşhurdur bu yöntəm. Bəzi xəstələrdə, bəzi pasiyentlərdə hansılar ki, lasikə namizəd deyil, PRK hələ də istifadə olunur. Amma PRK-nin çox fəsadları olur. PRK infeksiya verə bilər, çünki epitel qatı buynuz qişada qorunma qatıdır. Biz onu soyuruq və bir həftə epitelsiz qalanda ora infeksiya düşə bilər. Heyz yaranır, heyz yəni bulanma yaranır, iltablar yaranır bilər. Ona görə növbəti mərhələdə mühəndislər düşündülər ki, buynuz qişada bu cür qaşınma olmasın, epitel saxlanılsın və kəsik yaradılsın, açılsın buynuz qişanın ön təbəqəsi. Ondan sonra eksimer lazer onun içərisinə, yəni buynuz qişasının içərisinə vurulsun, təzədən bağlanılsın. Bu yöntəm lasik yöntəmi adlanır. Mən həmin üsulda əməliyyat olunmuşam. Lasik yöntəmində pasientlər nə görəcəklər? Pasientlər əvvəlcə gözün özünə bir cihazın yerləşdirildiyini görəcəklər və o cihaz bir səslər çıxararaq
gözün ön tərəfində qabağa gələcək və qəlbə səslər bıraxır. O səslər həmin o kəsim səsləridir. Ondan sonra keçir eksimer. İki mərhələli proses olur. Bunun üstünlüyü nədir? Həmin vaxtı eksimer artıq... gördüyümüz işıqlardır mı? Eksimer gözlüyün işıqlardır. Ha, işıq var. Göy ultrabənövşəyi şüalar. Ultrabənövşəyi şüalar görünmür. Siz daha çox fiyolet rəngli işıqları görürsünüz. Lasikin üstünlüyü odur ki, burada artıq infeksiya riski az olur və bərpa müddəti sürətli olur. Demək olar ki, səhərsi gün artıq siz fərqi hissəyirsiniz. Recovery, yəni özünə bərpa günü 2 gün, 3 gün sayılır. 2 gün, 3 gündən çox bu getmir, demək olar ki, bərpa. Bir də onun femto hissəsi var. Femto lasikdən fərqli olaraq burada bıçaqla kəsilmir, artıq lazerlə kəsilir. Lazerlə kəsilir. Sonuç olaraq eyni olur. Bir fərqi yoxdur femto ilə lasik arasında. Sadəcə bu daha garantilidir ki, burada kəsim %100 heç bir problemsiz olacaq. Lasikdə də problem olmur. Yəni, bəzən sıfırdan deyək ki, %1% hallarda kəsimdə bir kiçik bir xəta ola bilər. Çünki bu mexaniki kəsim olur. Ancaq femtoda bu tam kontrollu bir kəsim olur. Lazer vasitəsilə kəsim olduğuna Doktor, görə. Doktor, o onun daha üsuludur mu? Daha üsuludur. Daha üsuludur, amma biraz daha uzun çəkir. Həmin vaxtı, məsələn, biz deyirik ki, ümumi 10 dəqiqə çəkəcək əməliyyat prosedur. Amma femtoyla olanda artıq 15-20 dəqiqə qədər çəkir. Və ondan sonra yarandı smile. Smile o da femtoyla olur. Femto orada heç eksimerdən istifadə olunmur. Orada həmin o kəsim, lazerlə olan kəsim, buynuz qışağının içərisində elə bir forma kəsim yaradır ki, əgər eksimer lazer nə qədər toxmanı götürəcəkdirsə buynuz qışağında, nə qədər toxmanı cilalayacaqdirsə, o qədər toxma da femtosekund kəsir və biz özümüz onu çıxardırıq. Burada bərpa müddəti biraz daha uzun çəkir lasikdən və sonuç olaraq eyni gəlir. Yəni, o qədər də yəni smile-a doğru getmirəm. Hansı üsulla daha çox əməliyyat edirsiniz? Daha çox mən lasik və femtolasik bu üsulları sevirəm. İkisini birlikdə. Bəli. Düz deyim, siz çox yeni yöntəmlər yaranır. Amma bir də var ki, yeni funksiyalar bəzən o qədər də özünü doğrultmur və yaxud o qədər də nəticə itibarı ilə effektiv olmur. Məsələn, bir neçə bundan qabaq femtokatarak deyə bir yöntəm çıxdı. Femtokatarak nə idi? Biz kataraktan eləyəndə kəsikləri kiçik bıçaqlarla eləyirik və kapsular eksis eləyirik. Onları hamısını alətlərlə eləyirik və yeni yöntəm çıxanda femtosekund lazerləri ilə bu artıq kəsimlər oldu. Amma nəticə itibarı eyni şey oldu. Heç bir fərq olmadı. Heç bir nəticədə 1% olsa bir fərq olmadı. Sadəcə bizim vaxtımız uzatdı o femtokatarakt. Femtokatarakt da bizə eləyəndə yarım saatdan tez eləmək olmur. Amma adi katarakt eləyəndə biz 5 dəqiqə eləyirik. Ona görə o artıq özünü doğrultmadı. O girdi marketə. Girdi marketə. Və sonradan artıq bütün cərrahlar ondan demək olaraq ki, imtina etdi. Və o davam etmədi. Smile da o cürədir. Yəni, elə də fərq eləmirsə nəticədə. Mən düşünmürəm ki, yəni ki, bir ehtiyac varmı ki, ona getməyə. Doktor, bunu cərrah seçir hər halda. Bunu cərrah seçir. Hansı üsuldan istifadə eləyəcək? Bəli, cərrah seçir. Eyni maşın kimidir. Yəni, biz eyni yolu biz sadə maşından da gedərik və ya prim maşından da gedərik. Lükslə də gedərik. Əsas odur ki, getməkdir. Əsas odur ki, mənzilə çatmaqdır. Xəstənin də, pasiyenti də maraqlandıran nəticədir. Aydındır. Doktor, kimlər eksimer lazer oluna bilər? Deməli, pasiyent əvvəlcə biz müayinə edirik. Müayinə edəndən sonra biz orada xəstəliklərinə baxırıq. Görək, bunun yanaşı gedən xəstəlikləri varmı? Deyək ki, biləşdirici toxuma xəstəlikləri var, reumatizm xəstəlikləri var, diabet xəstəliyi var. Bu xəstələrdə artıq buynuz qışağının özünü bərpa, buynuz qışada kollagen lifləri var. Onlarda artıq iltablaşma prosesi yüksək ola bilər. Həmin xəstələri biz imtina edirik. Buynuz qışağının diklik parametrləri var. O parametrlərə biz baxırıq ki, normada olmalıdır. Buynuz qışağının qalınlığı var. 550 olmalıdır normada. Əgər 500-ün altına inirsə, artıq biz diqqətli oluruq və imtina edirik o xəstələrdən. Və əgər göz dibində problemlər varsa, göz dibində xəstəliklər varsa, biz o xəstəliklərə imtina edirik və eynəklə deyirik ki, davam etsinlər. Deməli, doktor, hər eynə istifadə edən insan eksimer lazer oluna bilməz. Belə başa düşürük. Yox.
Eksimer lazer ancaq o vaxt oluna bilər ki, biz nəticə əldə edirik. Əgər gözəl nəticə olacaqsa, əvvəlcədən biz garantiya veririksə ki, bu adam tutaq ki, 5% görür, əməliyyatdan sonra 80%, 100% və yaxud ondan daha çox görəcəksə, o zaman əməliyyata giririk. Hər bir əməliyyatın sözsüz ki, riski var. Benefit and risk ingilis dediğim için. Yani ne xeyir olacak, ne riskler olacak. Beli. Her zaman həkim ve həkimin oxuduğu rezidenturada esas onu öyrədir ki, her zaman riskleri ve onun xəstənin xeyrini tərəzə koymaq lazımdır. Heç bir əməliyyat risksiz deyil. Sözsüz ki, riski de göze almasan, onda gerek kör olasan, öyle bir şey de yoktu. Hem riski göze almalısan, hem gözün xeyrinə düşünməlisən, hansı ağır çəkisi o tərəfə gedirsən. Doktor, eksimer lazer Azərbaycana gəldiyi müddətdə ki, yeni idi, çox qəribə şayələr yayılmağa başladı. Yox eləməyin, yox eksimerdən sonra insanlar kör olur. Yəni, qəribə bir ajataj yaranmışdı və miflər gəzirdi. Və bir müddətdən sonra ondan istifadə edən insanların nəticəsini görərək, kütləvi surətdə hər kəs müraciət eləməyə başladı ki, artıq bu günündə olmazsa olmazdır artıq eynə istifadə edənlər üçün. Təhlükəsizliyi nə dərəcədədir, doktor? Deməli, əvvəlcədən biz xəstələri ölçürük, bütün müayinələrdən keçirik. Əgər o müayinələr diqqətlə olmazsa, o zaman bəli, təhlükəlidir. Eksimerdən sonra kör olma ehtimalları var. Niyə kör olur? Yenə buynuz qışağının, ölçülmə dəqiq deyil. Buynuz qışağı əgər incədirsə, biz eksimer eləsək, təsəvvür edin ki, buynuz qışağı da 550 mikrondursa, əməliyyatdan sonra o düşəcək 400 mikrona. Çünki biz cilalayırıq, biz toxuma götürürük oradan. Və buynuz qışağının da elə yaradılıb ki, bioloji olaraq o toxuma o qalınlıqda olmalıdır ki, buynuz qışağı gözün içərisindəki basınç var, normal basınç, ona tab gətirsin. Buynuz qışağı incələrsə, ona tab gətirməyə bilər, əyilə bilər və deşilə də bilər. Və buynuz qışağının deşilməsi artıq gözün körlüğü deməkdir, ektaziya deyirlər. Bu bir önəmli məsələdir, riskli məsələdir, yəni əməliyyatdan sonra kör olmağı deyirsiniz. İkinci, gözün dibində torlu qışan, yəni beynin gözü içərisindəki olan hissəsi, sinir. O, onda əgər kisi yırtıqlar varsa, dəliklər varsa, qopma ehtimalı varsa, bəli, əməliyyat vaxtı artıq o qopacaq. Torlu qışan qopmağı da körlü deməkdir. Ona görə də biz öncədən biz baxırıq göz dibinə, sizin xəstə gəlir, biz damlalı müayinə edirik. Ona görə pasiyent göz həkim müayinəsinə gedərkən düşünməlidir ki, ona damlalar töküləcək, bəbək genələcək və torlu görəcək. Ona görə deyirlər ki, bəs mən evə maşınla qayıtmalıdır, necə qayıdacam? Ona artıq əvvəlcən düşünməlisiniz siz ki, göz həkimi sizin göz dibinizə baxmaq üçün bəbəyinizi genələdəcək və torlu görəcəksiniz. Və biz bəbək genələdəndən sonra göz dibinə baxırıq, bu çox önəmlidir. Orada torlu qışanın periferiyalarına, kənarlarına qədər baxmalıyıq. Və orada əgər kiçik yırtıqlar varsa, biz öncədən argon lazer edib onu bərkitməliyik. Və bu iki həftə ərzində argon lazer öz işini görür, çapıqlaşma yaradır, bərk edir oranı, qaynaq edir. Ondan sonra eksimer lazer edə bilərik. Bundan da əlavə, biz o dəqiqə qərar verməyik ki, eksimer lazer edəcəyik. Biz pasiyentdən soruşuruq, əgər kontakt linza istifadə edibsə, artıq onun buynuz qışasının parametrləri dəyişibdir. Yumuşaq kontakt linza istifadə edibsə, çıxarmalıdır, bir həftədən sonra təkrar müayinəyə gəlməlidir. Ki, biz həqiqi ölçülərinə görək bu çıxanı. Əgər rigid kontakt linza istifadə edibsə, yəni o şüşə kimi olan kontakt linzalar, onlardan istifadə edibsə, bir ay çıxarmalıdır. Ondan sonra biz təkrar ölçüm eləməli ki, dəqiq ölçüm olsun. Həssas məqamlar var. Bəli. Doktor, mən istəyərdim əməliyyatın müddəti ilə bağlı. Adətən bu anonslarda filan 5 dəqiqəyə azad olun, 10 dəqiqəyə görməniz bərpa olunsun. Hətta saniyələr deyirlər. Yəni, hətta saniyələr bəli. Burada səsləndirilir. Əslində, həqiqətən işləmə prosesi çox qısadır. Bəli. Amma ümumilikdə bunu zəhmət olmasa izləyicimizə deyək. Ümumilikdə belə deyil, yəni saniyələr deyil. Hər halda belə aladan məri pasiyentlərimizi. Saniyələr, bəli, eksimerin biz pedala bastıq, eksimer lazer unguladıq. O saniyələr ərzində baş verir. Bəli, dioptriyalara uyğun olaraq, yəni nə dərəcədə ağırlıq varsa ona uyğun olaraq zaman keçir. 10 saniyədə ola bilər, 45 saniyədə ola bilər. Amma ümumi xəstənin hazırlanma periodu var. Yəni gözün anesteziyası var. Yox, əməliyyat müddəti günü. Biz xəstənin həyəcanını götürmək üçün dərman veririk, hazırlaşdırırıq və ona damlalar tökülür, yerli anesteziya olunur. Sonra həmin o lasikdirsə kəsim
prosesi olur. Femtotsa daha uzun prosesi olur orada. Ümumi hardasa 15 dakika gelip çıkar. Doktor, damlaları çok güzel vurguladınız. Ben bunu istedim insanlara deyim. Deyim, elə bilirlər ki, ağrı kəsiciler için iğnelerden istifadə olunur. Bunu çok insan bilmir. Yerli keyleştiriciler, damcılar olur. Bilirsiniz, korkmayın. Çok insan bunu, yox, iğne vuracaklar, yox, korkam. Hal-hazırda demek olar ki, gözü toxunmur cerrahlarımız. Ekzemir lazer müddətindən gedir söhbət. Yalnız damlalarla, sadece bir qədər vaxtaşırı, yəni gəlib tibb bacıları gözünüzə o damcıları damızdırırlar. Yəni bu bayağı bir zaman alır. Gözləyirsiniz, yəni əməliyyata hazırlıq prosesindən gedir söhbət. İynə vurulmur. Qətiyyən bundan qorxmayın. Nə görə insana çox qorxurlar? Çünki öncədən harca bir 10 il bundan qabaq o damlalarla istifadə olunmurdu. Bəli, bəli. İynələr vurulurdu. Gözün altına iynələr vurulurdu. Bəli. Elə o qorxu qalıb insanlarda. Və insanlarda o ağrı yox. Adətən o düşüncə ki, gözümün içine iğne girəcək, o psixoloji olarak panika yaradır xəstədə ki, mən istəmirəm ki, iğne gəlsin gözümə. Yaxşı ki, elmirə inkişaf elədi ki, damlalar bıraxıldı. Bəli. O damlalar epiteli keçərək gözün içərisində sirayət edir və sinirləri blok edir ki, ağrı hiss eləməyəsiniz. O damlaların istifadə etdikdə bir dəqiqədən sonra, dəqiqənin də altında artıq öz effektini göstərir və yarım saat göz key qalır. Və gözün həssas hissəsi ancaq ön hissələridir. Yəni səthi hissələrində də sinir var. Dərin hissələrində sinir yoxdur. Ona görə damla tökmək bəs eləyir. Yəni önündən bir anesteziya yetərlidir. Yəni o epitelin altındadır sinirlər. Dərin qatlara sinir getmir. Doktor, əməliyyat sonrası necə olur? Bunu zəhmət olmasa vurğulayaq. Deməli, əməliyyat bayaq dediyim kimi 15 dəqiqə çəkir. Hər iki göz eyni vaxtda olur. Narkozsuz, ağrısız olur. Yenə narkozsuz, ağrısız o demək deyil ki, siz heç nə görməyəcəksiniz, siz görəcəksiniz. Və əgər sizdə panika varsa, əlbəttə ki, biz dərmanlar verəcəyik. Sakitləşdirici dərmanlar verəcəyik. Siz panika yaşamayasınız, qorxu olmasın sizdə. Siz düşünməlisiniz ki, sadəcə cihaz gəlir, oturur gözün üzərinə və o cihaz edir işləmləri. Burada insan əlləri çox istifadə olunmur. Bəli. Ondan sonra, yəni siz artıq evə yazılırsınız, dərmanlar yazılırsınız. 2 və 3 cür dərman yazılır. O dərmanları həkim dediyi kimi bəzilərini gündə 4 dəfə, bəzilərini gündə 3 dəfə istifadə edirsiniz. Bu period 6 ay qədər çəkə bilər nəmləndirici damcılarda. Digər damcılarda isə 3 həftə, 2 həftə belə çəkir. Niyə görə 6 ay çəkir? Çünki bu proseslərdən, bu əməliyyatdan sonra çox vaxt quruluq yaranır gözdə. Yəni göz, belə deyək də, əvvəlcədən quruluğu varsa daha da şiddətlənir. Əvvəlcə quruluğu yoxsa biraz quruluq yaranır. Onda başqa mexanizmlər var. Niyə quruluq yaranır? Çünki biz niyə gözümüzü qırpırıq? Qırpırıq ona görə ki, biz bunis qışağının üzərində həmin o həssas sinirlər var. Onlar quruduqca ağrı hissiyatı ötürür beynə və biz gözümüzü qırpırıq. Bu əməliyyatdan sonra o sinirlərin həssasiyyəti düşür aşağı və bizim göz qırpmamız düşür. Göz qırpma sayımız düşür. Yəni dəqiqədə 16 dəfə qırpacı yığdıqsa o düşür artıq 10 dəfəyə, 9 dəfəyə. O düşəndən sonra artıq göz üzərində olan nəm qat, sulu qat, o buxarlanır. Buxarlanandan sonra artıq quruluq yaranır. Yəni quruluq o deməkdir ki, yaş bəziləri az su ifraz edir, göz yaşı ifraz edir. Sadəcə göz qırpma tezliyi azalır. Ona görə uzun müddət o bərpa olunana qədər göz yaşı damcıları tökmək lazımdır. Bu əməliyyatın fəsadı deyil, sadəcə əməliyyatın xüsusiyyətidir. Doktor, mən istəyirdim bir həm yaxını, həm uzağı görmə məsələsində də bir qədər toxunasınız. Çünki düzdür, uzağı görməyən insanlar çoxdur, amma aralarında yaxını görməyənlər də var. Bunlarda seçim necə olur və yanaşmanız nə olur? Bəli, əgər siz həm yaxını, həm uzağı eynək taxırsınızsa, bu xüsusən 40 yaşdan sonra olur. Çünki 40 yaşdan sonra presbiopiya deyə bir sindrom başlayır bizdə. O xəstəlik deyil, sadəcə yaşlanmanın bir mərhələsidir. Yaşlanma nə tər ki, dəri qırışır, saç ağarır, o cürə də gözdə funksional dəyişikliklər baş verir. Gözün içərisindəki billur, hansı ki oynaq olmalıdır, fokuslanma yaradır. O suyunu itirir, rigidləşir, möhkəmlənir və artıq hərəkətsizləşir. Hərəkətsizləşəndə biz uzaq predmetlərə baxa bilirik, amma yaxında o formasını dəyişmədiyi üçün o artıq yaxın fokusları vermir. Biz ikinci eynək taxmaq zorunda oluruq, yaxın eynəyə. Bəzən üç eynək taxırıq, yaxın, orta və uzaq eynək. Deyirlər ki, bu kompüter üçündür, bu kitab oxumaq üçündür, bir də maşın sürmək üçündür.
Elə hallarda, əlbəttə ki, eksimer sizə ancaq bir dənə fokusu düzəldəcək, ancaq uzaq fokusu. Öncədən monovizyon deyə bir yöntəm edirdik biz. Yəni, dominant göz üçün uzaq fokus edirdik, qeyri-dominant üçün yaxın fokus edirdik ki, monovizyon yaransın. Yəni, bir göz yaxını görsün, bir göz uzağı görsün və kömək eləsin. Öncədən bu var idi. Ancaq sonradan artıq biz bunu dəyişdik trifokal linzalarla. Birbaşa gözün içərisində linza qoyduq, hansı ki 3 dənə fokus verir. Hətta indi yeni linzalara çıxıb 5 dənə fokus verir İzraildə. İndi olan da biz gətirilməsi haqqında düşünürük. Və onlar artıq tamamilə eksimeri əvəz eləyir. Həmin vaxtda artıq biz eksimerə getmirik. Yenə deyirəm, eksimerə gedə də bilərik monovizyon düşüncəsi ilə. Yəni dominant göz uzağa, qeyri-dominant yaxına baxsın. Bəlkə izləyənlər düşünə bilər, dominant nədir, qeyri-dominant nədir? Bəli, bizdə düzdür, iki gözlə görürük, amma iki göz eyni görmür. Yəni, onun biri sürücüdür, biri pasajirdir. Bir göz əsas bizdə görür, o birisi göz onu... Yedəkdir sanki, aha, köməkçisidir. Onu follow edir, yəni follow nə idi? İzləyir onu. Onu izləyir, bəli. Ona görə, onu hardan biləcəksiniz? Siz, onun da yöntəmləri var. Adətən nişan alanda siz dominant gözünüzdən istifadə edirsiniz. Çünki özünüz də qeyri-ixtiyari bilirsiniz ki, bir gözünüz daha yaxşı görür, nəinki o gözünüz. Və dominant göz həmişə uzağı yaxşı görür. Qeyri-dominant nisbətən yaxını. Biz əməliyyatlarda da bunları nəzər alırıq. Düzdür, bəzən cərrahları yaddan çıxardır. Amma monovizyonlarda bu çox önəmlidir. Bəli, 40 yaşdan sonra artıq eksimerdənsə trifokal linzalar daha uyğun seçimdir, daha yaxşı seçimdir. Çünki mən bu əməliyyatları deyilib, həqiqətən narazı qalanları gördüm. Yaş çox önəmlidir. Yəni, təbii ki, bunu cərrahlar nəzərə alırlar. Artıq bu pasiyentin işi deyil. Cərrah bilir ki, necə yanaşmaq lazımdır. Doktor, bir də uçuşan nöqtələr. Bunu çox insanlardan eşidirik ki, əməliyyat sonrası gözümün önündə nöqtələr düşür. Bu nədir? Deməli, gözün içərisi yumurta ağı kimi bir gel ilə doludur. Buna şəvari cisim deyirlər. Yəni, biz əgər gözün, internetdə də baxa bilərsiniz, gözün maketini görsəz, göz elə bir boşluq, bir orqandır. O içərdik boşluq gel ilə dolubdur. O gel yaş keçdikcə, travma alandan sonra, xəstəliklərdən sonra, əməliyyatdan sonra həmin o gel gözün divarlarından qopmağa başlayır. Qopanda artıq gözün içərisində üzür və o elə effekt yaradır ki, uçuşan nöqtələr var, hörümçək torları var, saplar var. Bu, qorxulu bir şey deyil. Qorxulu deyil. Doktor, təşəkkür edirik. Çox sağ olun gəldiyiniz üçün. Başqa bir mövzu ilə davam edəcəyik. Hormonal sistemində hər hansı problem olan və suallar olan izləyicilərimizi işidə bilərik. Təşəkkürlər, doktor. Çox sağ olun.